Bu gün kəşflərin sürəti ciddi dərəcədə artdı. Əvvəlcə də 10 ildə, 15 ildən bir il ancaq bir dənə kəşf olardı. İndi hər 10 dəqiqədən bir, 15 dəqiqədən bir kəşf olur. Və bu kəşflərin sürətində bizim beynimiz belə Allah bullaq olur. Desəm ki, nə bilim, Nizami Gəncəvini bu gün gedək Gəncədə qəbirdən çıxardıq. Çıxartdıq. Nizami Gəncəvini Həzrəti İsa kimi belə çubuğuna vurduq və o dirildi. Və göydəki təyyarələri gördü, metronu gördü, maşınları gördü, telefonu gördü, içində adam var, televizor gördü, içində adam var. Əmin olun ki, həmin anda yenə öləcək. Ürək partı böləcək bu dəfə. Və siz də, tutaq ki, bugün ölsəniz, hadi hep bərabər ölüyoruz, 20 il sonra dirilək. Nə qədər sonra? 20 il sonra dirilsək. Əmin olun ki, həmin anda ürəyiniz partlayacaq və yenə öləcəksiniz. Çünki çox fərqli bir aləmlə qarşılaşacaqsınız. Biz o alışa-alışa gedirik deyə, alışqanlığımızın kənarına çıxa bilmirik deyə, yaradıcılığımız o formada ölür. Girmişəm birinci siniflərə. Baxın, girmişəm birinci siniflərə. Deyirəm ki, avalam, bir gəmidə 3 dənə qoyun var, 5 dənə keçi var, 6 dənə də inək var, gəminin kapitanının yaşına hesablayın. Uşaqlar birinci sinifdir. Qayıdıb deyir ki, ay müəllim, sən cişsən. Bu keçilən qoyunlarla gəminin kapitanının nə yaşı əlaqəsi var ki? Aferin deyirəm, super. Bax, görürsünüzmü, düşünə bilirlər birinci sinifdə uşaqlar. Gedirəm, gedirəm 7-ci sinifə. Siz də gedin, gedin. Orada uşaqlara sual verirəm ki, bir gəmidə 3 dənə qoyun var, 5 dənə keçi var, 7 dənə inək var. Gəminin kapitanının yaşı. Əmin olun ki, sinifin 80% əlini rüşqəyə aparacaq, götürəcək və ayaqları bir-birinə vurmağa çalışacaqlar. Niyə? Çünki onlar abiturient jurnalını görmüşdülər. Orada qoyunlar var idi. Orada fermalar var idi. Kim o uşaqlar bu günə qoydu? Biz. O, məllim. Deyil mi? Biz qoyduq uşaqlar bu günə. Çünki onlar məktəbə gələrkən son dərəcə düşüncəlidirlər. Son dərəcə kreativ idilər, yaradıcı idilər. İndi NASA belə bir sual verir. Amerika'da onsuzdan narahat olmayın. Yani bizim uşaqların səviyyəsi normalde zeka olarak onu mən sizə deyim. Avropa boş söhbətdir. Amerika'da boş söhbətdir. Bizim uşaqlardakı potensial onların milyon qatıdır. Sadəcə o bir cümlə var ya, oğullarla şərait yoxdur. Bir balaca oğlu şəraitdə yaratsa, fasofisu, hər şey əl olacaqdır. Demək istədiyiniz odur ki, gözəl insanlar, nə olur olsun, biz özümüzdən yaradıcılıq formalaşdırmalıyıq, yenilik. Gələcəkdə artıq sabit iş yerləri olmayacaq. Mən bir yer işə girdim, vəssalam. Nə bilim, salla başı, al maaşı, belə bir şey olmayacaq. Səhər-səhər 9-da gəl, 6-da çıx, bəsdir, al maaşı, belə bir şey olmayacaq. Müqaviləli iş yerləri olacaq. Və siz ortaya maraqlı bir şey, layihə qoyacaqsınız, 3 ay, 4 ay onu orada həll edəcəksiniz, işləyəcəksiniz, ondan sonra başqa iş yerlərini. Ona görə də çalışın, özümüzə gün ağlayaq. Bu çox-çox önəmlidir. Baxın, 1600-cü ilə qədər Məccəzir, eşdinizmi? Hə, hocam, Starda qəşək teleserialı idi, Məccəzir. Baxın, bu Məccəzir, o Məccəzir deyil. Bu qabarma çəkilmə 1600-cü illərdə Qaliliyə qədər, ki, əslində 800-cü illərdə Əbu Maşir adında İslam alimi kəşf edib, amma yazığın sahibiyyəsi yoxdur ki, biraz əvvəl o dedimi, bunun taksonomiyası. O Bloom taksonomiyasını tapan kim idi o 1956-cı ildə? Bloom. Bəs 1880-ci ildə Mirzə Fətəli Axundovun əsərlərində də, seçilmiş əsərlərində də eyni cümlələr keçirsə, niyə Axundovun adından getmir? Çünki adam İsraildən idi. Adamın hər dövlətdə bir lobbisi var idi. Bizim də bir bazı başqa dövlətlərdə Axundova sahib çıxsaydıq ki, bax, burada bu var, burada bu var. İndi bu dəqiqə onun adı getmirdim. Nəticə bir daha təşkil edirəm. Ona görə də güc olmaq məcburiyyətindəsiniz. Güc. Azərbaycan güclü olmaq istəyirsə, fərd-fərd güclü olmaqın artıq vaxtı bitdi. Mənim məktəbim 700 bal çıxardı. Aferin. Artıq o dövrləri qıraqda qoyun. Mənim məktəbimdə 5-dən 650 bal, 650-də keçən 5 nəfər var. Valla, yetər, daha yetər, bəsdir. Bunlarla millətin başını qatmayaq. Bir, məktəblərin nə vəzifəsi 700 bal hazırlamaqdır. Müəllimlərin vəzifəsi tutaq ki, universitetdə uşaq hazırlaşdırmaqdır. Məktəblərin vəzifəsi, ümumiyyətlə universitetdə uşaq hazırlaşmaq deyilən bir anlayış yoxdur. Olmamalıdır. Məktəblərin vəzifəsi sadəcə düşünə bilən, analiz edə bilən,
düşünə bilən bir uşaq çıxsa, bəhs eləyir. Bəhs eləyir bu. Uşaq universitetə mi gedir, özü bilər. Uşaq nə bilim 4-cü qrupa mı gedir, özü bilər. Yəni Allah qurban olum, Allah bizi yaradarkən al oğlum Bəhman, mən sən beynini 3-cü qrup üzrə düzəltdim. Get 3-cü qrupa hazırlaş. Bu formada getməyib. Və ya da ki al. Zəhrə Həsənova, mən sən beynini təxminən 2-ci qrupa oxşatdım. Get 2-ci qrupa hazırlaş. Belə bir şey yoxdur. Bütün beyinlər eynidir. Sadəcə biz beynimizin bu hüceyrələrini Allah qurban olum beynimizi yaradıb. Sizcə bu beyni biz istifadə eləməsək niyə bunu? Yox. İnsan beyninin 6%-dən istifadə edə bilir. Babala, Allah qurban olum bunu yaradıb şey olsun deyə muzeyə qoyaq deyə deyil ki. Niyə 6%-dən istifadə edirik? %100-dən də istifadə edə bilərik. Kim demiş? Sadəcə biz istifadə etmirik. Hə, istifadə etmiş demiş 6%-dən. Və salam. Biz onu niyə muzeyə mi qoyacaq? Öləndən sonra sürüyüb torpaqda gübrə, bitkilərə gübrə olsun. Niyə mi Allah yaratdı bu beynimizi? Yox. Yəni demək istədiyim odur ki, baxın Bəxtiyar Vahabzadə tanıyırsınız, məşhur şairimiz. Əsərlərində kəlmələri Bəxtiyar Vahabzadənin özü icad edirdi. Yox. Nizami Gəncəvin əsərlərində o kəlmələri Nizami mi ortaya qoydu? Yox. Amma hansı kəlmələri hardan seçəcək, nəzə seçəcək ortaya qoyacaq? O onun əsəridir. Nizaminin kreativliyi oydu. Bəxtiyar Vahabzadənin yaradıcılığı da baxın yaradıcılıq. Görürsünüzmü? Bizə görə yaradıcılıq ancaq şeirdə olur. Yaradıcılıq ancaq ədəbiyyatda var. Bizim anlayışımıza. Çünki o formada Bəxtiyar Vahabzadənin yaradıcılığı, Bəhmanın həyat və yaradıcılığı o formada. Yaradıcılıq sözü orada ki, biz ancaq elə bilirik ki, ancaq sənət aləmindədir. Xeyir gözəl insanlar. Ona görə olmadım. Biz indi də yemək vaxtımızdır. Özümüzü çox şey eləməyə, ay məllim bəsdir, da nə qədər danışırsan, dır, bezdirdin, bəsdir. Haqlısınız, ona görə də biz qırağa çəkilirik.